Təbliğə yazır Mahir bəy Filip Kirkorov, Kirkorov deyib ki, Aygün Kazımova xalq artisti adına layiqdir. Hörmətli bəy, yəqin ki, hər halda təbliğə bəy olar hər halda. Deməli, sənətinə görə xalq artisti adına layiq görə bilər, lakin mavi ekrandan təbliğ elədiyi o dəyərlər, o efir mədəniyyəti, o yəni Azərbaycanın bütün gənc nəsillərinə ötürdüyü mesajlar məncə heç bir xalq artisti statusuna uyğun gəlmir və qətiyyən uyğun gəlmir. Uyğun gəlmir, hələ bunu yumşaq ifadə elədim. Məsələn, Azərbaycan efirlərində hazırda nə baş verir, bunu məndən də yaxşı bilirsiniz. Çox biabırçı bir durumdadır və medianın fəaliyyətini tənzimləyən qurumlar var və ümid edirəm ki, bunlar gec-tez buna bir, yəni necə deyərlər, çəki düzən verməlidir. Belə gedə bilməz, belə efir mədəniyyəti olmaz indi Azərbaycanda. Demək olar ki, Azərbaycan efirlərindən narazı olmayan bəlkə 5-10% var. Yəni mən belə hesab edirəm. Bəlkə də mənim statistikam səhvdir, amma gördüyüm, düşündüyüm təbliğa bəy səhvə yönəlir. Biz demirik, biz burada Aygün Kazımovun xalq artistini tartışmırıq. Lap tutalım ki, bunun zəti Müslüm Məqamayev səsidir. Rəşid Bey tutub səsidir. Burada məsələ olur ki, xalq artisti bir müğənniyə 3-4 mərkəzdə verilir. Şəhid ailəsinə isə 2 otaqlı uzaqbaşı şəhərin kənarında ev verilir. Şəhid ailəsinin haqqı yoxdur bu sualı ortaya qoysun. Niyə? Bu bunu tartışır, başlayıb ona layiqdir, layiqdir. Qardaş, biz nədən, sən nədən? Bütün işimiz belədir. Deməli, yeri gəlmişkən artıq pensiyaların artım məbləği. Bilirəm ki, halın ən çox düşündürən məsələlərdən biridir. Bununla bağlı aylarda Milli Məclisdə söhbət gedir və hələ bəlli deyil rəqəmlər, amma təxmini belədir ki, bəzilərində 43 manat artacaq, bəzilərində 50 manat artacaq. Amma qiymətlərin bazarda, marketdə hansı templə artdığını biz artıq görürük. Məndə kərə yağı və ətə aiddir. Milli Məclisə xahiş edirik, şər böhtan atmaq. Onlar da vacib işlərlə məşğuldur. Quşlara yem vermək işi ilə məşğuldur. O daha vacibdir. Xalq nə hayda, bunların müzakirə etdiyi mövzular ki, gəncin məsələsindir, deyirəm, gəncinləri yemləmək məsələsi. Görürsünüz, bunlar məsələsindir. Ki, bilmədim, yəni orada bunlar gəncinləri yemləməyi cinayət saydılar, yox, gəncinləri cinayət saydılar, bitlər yox. Yəni bu ölkənin əsas problemi göyərçinlər nə olur? Bir ara sərçələr müzakirə olunur ki, Bakıda ümumiyyətlə sərçələr yox açıq. Birazdan göyərçinlər. Qarğaları yox, növbəti mövzu qarğalar var. Bakıda qarğalar da var, yəqinim də onu. Onları öldürək mi, saxlayaq mı? Adam bilmir, deyə bu sadəcə ismi xiqriyə. Yəni, sentyabrın birində seçilən parlament məzmun dəyişikliyi biz görmürük də. Yəni, yenə orada söz danışan, yəni bir qədər xalqa yaxın bəlkə də fikirlər ifadə edən 2-3 nəfər var ya yoxdur. Qalanı isə məsələn həmin göyərçinlər, sərçələr, qarğalar və ilaxır və s. Mənim rəqibim Gülşan Paşa'la müsahibəsini gördüm. Dostlardan biri paylaşmışdı. Yazıb ki, mənim heç vaxt ağlama gətirməzdim ki, deputat olaram da bu qismət elədi. Fikir ver, adam bunu ilə deyir ki, mən siyasətçi deyiləm, mənim, çünki peşəkar siyasət yəni, siyasi fəaliyyətlə məşğul adam ona düşməsini qismətə tabi bağlayır. Bəli, fikir verir. O zaten hər şey qismət tabidir, amma ən azı sən bu fəaliyyətdəsən, bu hədəf olmalıdır da. Adam özü ilə etiraf edir ki, mən siyasətçi deyirəm, mənim gətirdilər ora. Amma burada deyim Gülşah xanım, sizi qismət talih öz yerində, amma sizi həm də Hikmət Hacıyev ora təyin etdi deputat. Bu zaman onun adını çəkməyə təbliğə yazır ki, Mahir bəy məni ələ salmaq mənasında dedim, o Kirkorovla bağlı. Məsələn, onların birlikdə çıxartdığı biabırçı hərəkətlərinə görə dedim, hə, Kirkorovla, yəni Aygün Kazımovanın biabırçı hərəkətləri, belə başa düşdüm ki, bizim hörmətli tamaşaçı olan Erməni Azərbaycan dostluğum. Aygün xanımın hər halda xalq artisti adına layiq olmadığını düşünür. Təbii düşünənlər də var, layiq olduğunu düşünənlər də var, bunu da etiraf eləmək lazımdır. Hörmətli tamaşaçılar, yayımızı bəyənin, paylaşın ki, səsimiz daha çox adama çatsın.